Xəbər verdiyimiz kimi, bu gün səhər saatlarından etibarən Azərbaycan QHT nümayəndələrinin və aktivistlərin iştiraki ilə Şuşa şəhərinin girişində Rusiya sürmalarına qarşı aksiya keçirilir. Yeni sabah.az xəbər verir ki, aksiya iştirakçıları Xankəndiyə gedən yola bağlayıb. Bu barədə saytımıza tanınmış jurnalist Niyaz Neftiyev məlumat verib. O, hazırda Xankəndiyə gedən yolun üstündə üç çadırın qurulduğunu bildirib. Tələflərimiz yerinə yetirilməyincə yolu atmayacaq deyə jurnalist qeyd edib. Başqa bir xəbərdə deyilir ki, Azərbaycanın bir qrup QHT nümayəndəsi və aktivistlər Şəhər şəhərinin girişində Rusiya sülh faalılığına qarşı aksiya keçirir. Yenisabah.az xəbər verir ki, aksiya Rusiya sülh məhəllə konsentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərində ekoloji vəziyyətin gərginləşməsi ilə əlaqəlidir. Aksiyanın iştirakçıları sülh məhəllə qüvvələrinin komandanı General Mayor Andrey Volqubun əraziyə gəlməsini tələb edirlər. Qeyd edək ki, bu yaxınlarda Azərbaycan Rusiya sülh məhəlləsinin yerləşdiyi ərazilərdə Faydalı qazanta yataqlarının qalıcı istismarı və onun törətdiyi fəsaddlarla bağlı ilkin monitorinqi növbəti dəfə təxribat nəticəsində baş tutmayıb. Sürhnəmlərin Azərbaycanə qarşı təxribatlara göz yumması haqlı olaraq etirazlara səbəb olub.